Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polis Şöbəsinin əməkdaşları tərəfindən şəhər ərazisində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədilə növbəti profilaktik tədbir həyata keçirilib. Tədbir zamanı əvvəlcə atmosferin nəqliyyatdan atılan zəhərli qazlarla çirkləndirilməsinin qarşısının alınması üçün şəhər ərazisində avtomobillər yol polisləri tərəfindən yeni xidməti istifadəyə verilən xüsusi elektron cihazla yoxlanılıb. Sizin avtomaşında 2006-cı ildir. Sizdə olmalıdır 0.5 və sizdə 0.5-dən yuxarı olduğu üçün, 1.7 olduğu üçün sizə inzibati protokol tərtib olunmalıdır. 10 gün müddətinə terminalda, bankda ödəyə bilərsiniz. Yol polislərinin xidməti istifadəsinə verilən yeni elektron cihaz vasitəsilə istismar müddəti 1987-ci ildən başlayaraq 2021-ci ilə qədər olan mühərriki benzin, dizel yanacağı və qazla işləyən bütün növ nəqliyyat vasitələrinin atmosferə buraxdığı dəm qazının miqdarını ölçmək mümkündür. Həmçinin yol polisləri tərəfindən motosiklet, moped və velosiped sürücüləri tərəfindən yol hərəkəti qaydalarına riayət olunmasına nəzarətin gücləndirilməsi məqsədilə də profilaktik işlər aparılıb. Sürücülərin və digər hərəkət iştirakçılarının haqlı narazılığına səbəb olan yollarda təhlükəli manevrlar edərək qəza şəraiti yaradan qeyd edilən nəqliyyat vasitələrini idarə edən şəxslər saxlanılaraq barələrində inzibati tədbirlər görülüb. Qeyd edək ki, Sumqayıt şəhər ərazisində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədilə bu cür profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək.